Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Şübhələnib girdikləri evdə soyuducunu açan polislər dəhşətə gəldi. Modelin axtarışda olması ilə bağlı anasının polisə müraciətindən sonra ağlasığmaz cinayətin üstü açılıb. Milli Az Niposta istinadla bildirir ki, Los Angeles'te yaşayan 31 yaşlı modelin meyti öz evindeki soyuducuda aşkarlanıb. Maliyesa Mooney'in meyitine baxış keçirilən zaman onun ağzının ve el qolunun bağlandığı üzə çıxıb. Həmçinin modelin qanında narkotik maddənin elementlerine de rast gəlinib.